İki uşaq anası olan Jale Arzumanova prezident aparatı qarşısına gələrək öz etirazını bildirib. Vətəndaş qeyd edir ki, 2019-cu ildə gördüyü ailə daxili şiddət hallarına görə Nizami rayon polis idarəsinə şikayətini bildirib. Müstəntiq Şirxan Allahverdiyev isə məsələyə obyektiv yanaşmayıb. Vətəndaş iddia edir ki, bununla bağlı Baş Prokurorluğa müraciət ünvanladığı üçün müstəntiq tərəfindən hədə-qorxu gəlinərək haqqında cinayət işi açılıb. O həmçinin bildirir ki, eyni zamanda həyat yoldaşı tərəfindən illərlə yaşadığı evdən çıxarılıb və şikayət etdiyi məhkəmələrdə həyat yoldaşından rüşvət alaraq xanımın əleyhinə qərar qəbul edilib. Məhz buna görə də Jale Arzumanova son çarəni prezident aparatına gəlməkdə görüb. Təfərrüatlar video reportajda. Buradan cənab prezidentə, birinci xanım, Mehriban xanıma müraciət edirəm və kömək istəyirəm. Ondan da əlavə adəti qurumlara müraciət etmək istəyirəm. Mənim 2 yaşlı uşağım var. Nikah pozuntusundan sonra məhkəmə hüquq orqanlarında rastlaşdığım öz başınalığı korrupsiyayla müraciət etmək istəyirəm ki, mənim hər addım başı hüquqlarım pozulub və mən heç bir imkanım olmadığına görə vəkil də tutmağa heç bir şey əldə edə bilməmişəm. Hər hazırda 2 yaşlı uşaqla demək olar ki, faktiki mən küçədə qalıram. Ondan da əlavə, ailədə rastlaşdığım şiddətlə, mən dəfələrlə Nizami rayon polis idarəsinə müraciət etmişəm. Müraciətimdən sonra iş qeyri-obyektiv baxılıb, yaşadığım problemlərə baxmayaraq, üstəgəl hələ müstəntiqin özbaşınalığından mənə hədə qorxu gəlir. Mən müdafiə üçün müstəntiqə polis orqanlarına müraciət eləmişəm. Müstəntiq Nizami rayonunun polis şöbəsinin müstəntiqi Şirxan Allahverdiyev işi örtbastır etmək istəyib. Mən ondan şikayətçi olmuşam. Cənab Vilayət Eyvazova 102 qaynar xəttə dəfələrlə şikayət eləmişəm. Bir də ki, xəbər portallarından birinə müraciət eləmişəm ki, müstəntiq Şirxan Allahverdiyev işi örtbastır edir. Ondan sonra müstəntiq Şirxan Allahverdiyev mənə hədə qorxu gəlirdi. Ki, sən işi şikayətini dayandırmasan, mən sənə özü və cinayət işi açacağım. Və mən müdafiə olmaq istədiyim yerdə mənə cinayət işi açılıb. 128-ci maddənin işləmədiyim yerdə, öhdəmdə 2 az yaşlı uşaq olaraq, faktiki yaşayış yerim olmayaraq mənə cinayət işi açılıb və cinayət işinin verilib məhkəməyə. Məhkəmədə qərar çıxardıb ki, illik maaşımdan 15% tutulacaq. Haradasa işləyirsiniz? Mən işləmirəm heç anda. Heç yerdə işləmirəm. Evim yoxdur. Öhdəmdə 2 az yaşlı uşaq var. Yəni, bu da ki, müstəntiqin öz başınalığıdır. O öz səlahiyyətlərdən suyu istifadə edir. 2019-cu ildə olub hadisə. Mənim keçmiş həyat yoldaşım dəfələrlə mənə şiddət göstərib. Şiddət göstərəndən əlavədə ki, məni alladıb, mənim öz şəxsi evimi mənimsəyib, satıb. Bəli, mənim adım adı. Evimi mənimsəyib, pulunu götürüb və yaşadığımız ilk gündən evdən məni çıxartmaq istəyir. Həmin evdə mən birinci gündən yaşayıram. Təmiri özümüz eləmişik. Özümüz... Neçə il yaşamışsınız? Mən 10 ildən çox yaşayıram orada. 10 ildən çox yaşayıram. Uşaqlarım orada qeydiyyatdadır, özüm qeydiyyatda deyiləm. Və yoldaşım məni hədə qorxulan evdən çıxartmaq istəyir. Mənə deyib ki, səni mən həkim bacımın köməyi ilə dəlixanaya yerləşdirəcəm. Məni dəlixanaya yerləşdirmək istəyiblər. Dəfələrlə rayon şöbəsinə, Nizami rayon polis şöbəsinə müraciət eləmişəm. Onlar hər dəfə onu çağırıblar. Amma nə görüblər orada bilmirəm. Çağırıblar, ifadəsini götürüb buraxıblar. Və sonuncu dəfə keçmiş həyat yoldaşım həddindən artıq qəzəblənib ki, sən məndən şikayət edirsən, sənin yerin dəlixanadır, evdən çıxmasan da səni dəlixanaya yerləşdirəcək. Və ayın 23-ü 2009-cu ildə anası və bacısı ilə evə gəlib mənə hücum çəkiblər. Əlimdən bütün telefonları alıblar ki, kömək çağıra bilməyim. O anda mən hoşumu itirmişəm, özləri təcili tibbi yardım çağırıb. Ondan əlavə, onun bacısı Əliyeva Natava mənim yanımda dəlixanaya zəng eləyib, ruhi dispanserə məni tibbi yardım çağırıb.
Mən bunu görərək, o zaman öz az yaşlı evladımla evdə idim. Məni qorxdum ki, məni yerləşdirəcəklər dəlixanaya. 3 nəfərdir. Mən özümü 9-cu mərtəbədən atmağa qərarı gəlmişəm. Bura gəlmişəm ki, cənab prezidentdən və birinci xanımdan bir ana kimin kömək istəyəm. Çünki mən öhdəmdə 2 az yaşlı uşaq var. Hüquq sistem demək olar ki, heç bir faktiki iş görmür. Mənim yoldaşım pul müqabilində bütün işləri udur. Mən 10 ildən çox yaşadığım evdən məni çıxardıb. Ondan əlavə mənim evimi mənimsəyib, mənim qalmağa yerim yoxdur. Həmin hadisədən 2013-cü 19-cu ilin 23 mayda olan hadisədən yoldaşıma özünü məni ölüm həddinə çatdırdığına görə cinayət işi açılıb. Demək olar ki, ölüm həddinə məni çatdırıblar, amma mən yaşamaq istəyirəm. 2 evladımı böyütmək istəyirəm. Onlar mən gələcəyin əskərini böyüdürəm. Gələcəyin əskərini böyüdürəm. Yəni, mənim köməyə ehtiyacım var. Mən iş tapa bilmirəm. Yaşamağa yerim yoxdur. Evladlarımı böyütmək istəyirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.